Mayın 9-da şahmat turnirinin açılış mərasimi olub. Tədbirdə çıxış edən məktəbin direktoru İdrək Dadaşov yarışın keçirilməsinin əhəmiyyətindən danışdı. Daha sonra aprelin 29-dan mayın 5-nə kimi Moskvada keçirilmiş şahmat üzrə beynəlxalq turnirdə fərqlənən idmançılar mükafatlandırıldı. Beynəlxalq turnirdə fərqlənən şahmatçılar qazandıqları uğurlardan danışdılar. Yarışın sonunda ikinci yerə layiq görürdüm. Bu nəticə həm mənim, həm Lənkəran şahmatının, həm də Azərbaycan şahmatının uğurudur. 9 oyun oldu, 5 qələbə, 3 əcəb və 1 məğlubiyyətim oldu. Moskva yarışında, şahmat turnirində 3-cü yerə layiq görüldüm. Daha sonra yarışlara start verildi. Turnir İsveçrə sistemi üzrə keçirilir. Turnirdə 1998-2002-ci il təvəllüdlü idmançılar A qrupunda, 2003-cü il təvəllüdlü və daha kiçik yaşlı idmançılar isə B qrupunda mübarizə aparıblar. Bu tədbirdə rayonumuzun ümumi təhsil məktəblərinin 75 şahmatçısı 2 qrupda mübarizə aparır. Deməli, A qrupunda 21, B qrupində isə 54 şahmatçı qələbə uğrunda mübarizə aparır. Yarışda hər qrupda 1, 2 və 3-cü yerləri tutmuş idmançılara diplom və qiymətli hədiyyələr verildi. Elnur Ələkbərov, Vüsal Ələkbərov, Lənkəran.